30 il müddətdə Ermənistanın işğalı nəticəsində yurd yuvasından didərgin düşən Qarabağdan olan soydaşlarımız dəymiş maddi və mənəvi ziyana görə rəsmi İrəvandan təzminat tələb edirlər. Onlar Müzəffər Ali Baş Komandanın siyasəti, rəşadətli Azərbaycan ordusunun gücü ilə 44 günlük müharibədə 30 illik arzularına qovuşsalar da, illərdir yaşadıqları köçkünlük həyatını da unutmurlar. Mənim yanı oradan qaçqın salmağıma bəli Ermənistan dövləti bilavasitə cavab çəkdi. 96-97 Avropa Şurasına bütün məlumatları vermişik. Nəyimiz qalıb, nəyimiz yox. Bizim kənd ümumiyyətlə tamamilə sıfırdan başlanılıb qurulmalıdır. Hər bir vətəndaşın fərdi qaydada olaraq orada olan mal, mülkü, torpaq sahəsi barədə ümumi məlumatlar toplanıldı ki, Avropa Məhkəməsinə təzminat ödənilməsi üçün müraciət olunsun. Təxminən 7-8 il bundan qabaq bunu biz eləmişik. Yəni belə bir Qubadlı rayon, başqa rayonları bilmirəm, amma Qubadlı rayonunda bizim icra başçısının təşəbbüsü ilə belə bir söhbət olub. Həqiqətən də haqqımız var. Zəngilan rayonunun Ağbənd kəndindənim. Məmhur düşmənlər oranı yerlə yeksan eləyib. O kətdə bir dənə salamat ev yoxdur. Hamısının hər şeyini söküb dağıdıblar. Bir dənə biraz daşından, qayasından bilinir ki, bu kimin evidir. Bizim Avropa Məhkəməsinə müraciət eləməyə haqqımız da var, hüququmuz da var, eləyəcəyik. Bəli, tələb eləyəcəyik. Ermənistan bizim nə dəyən ziyanımız var, hamısını ödəsinlər. Doğmaları 1993-cü illərdə itkin düşən və ya əsir götürülən, hələ də xəbər gözləyən vətəndaşlarımızın yaxınları da Ermənistandan buna görə kompensasiya tələb edə bilərlər. Hüquqşünas İlhamə Həsənovanın sözlərinə görə buna qanun yol verir və artıq müraciətlər də var. Biz hazırlayıb artıq 15-20 vətəndaşla bağlı BMT-yə müraciət etmişik. Vətəndaşlarımız bilsinlər ki, məcburi köçkünlərimiz, yəni bu münaqişə nəticəsində kimlər ziyan çəkiblərsə, ailə üzvləri həlak olub, nə bilim, əsir düşüb, evləri dağıdılıb, məcburi köçkün düşməyə bilər. Müraciət etsinlər, lazım sənədləri bizə versinlər. Biz o müraciətləri hazırlayaq və BMT-yə təqdim edək. Çünki nə qədər müraciətlərin sayı çox olarsa, biz bu işdə dövlətə o qədər çox kömək etmiş olarıq. Lap elə bizim quruma vəkillərimizə, vəkillərimiz bu işi pulsuz görür. Ermənistanın Qarabağda məscidləri, qəbristanlıqları və yaşayış ərazilərini dağıtması, 44 günlük vətən müharibəsində ətraf şəhərlərə vurduğu ziyan, mülki insanları qətlə yetirməsi, 10 noyabr bəyanatından sonra isə Ağdam, Kəlbəcər və Laçını tərk edən ermənilərin dayanmadan meşələri, evləri yandırması ilə bağlı Azərbaycan hökuməti Beynəlxalq Məhkəməyə müraciət edib. Ziyanın qiymətləndirilməsi üçün Prezidentin tapşırığına əsasən komissiya yaradılıb və hazırda bu istiqamətdə işlər gedir. Mənim göstərişimlə indi Azərbaycanın müvafiq qurumları video foto çəkilişləri aparırlar, dron çəkilişləri aparılır və bütün dəymiş ziyan hesablanacaq, bütün dağılmış evlərin protokollaşdırılması, pasportlaşdırılması işlərinə start verilibdir ki, vətəndaşlar fərdi qaydada dəymiş ziyanın ödənilməsi üçün beynəlxalq məhkəmələrə, ilk növbədə Azərbaycan və sonra beynəlxalq məhkəmələrinə müraciət etsinlər. Və dəymiş ziyanın ödənilməsi, təzminatın ödənilməsi üçün əlbəttə ki, beynəlxalq məhkəmələrdə iddialar qaldırılacaq. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində zərər çəkmiş vətəndaşlarımızın hüquq və azadlıqlarının pozulmasına dair dövlətlərarası ərizə yanvarın 15-də İnsan Hüquqları üzrə Avropa Məhkəməsinə təqdim edilib. Vətəndaşlarımızın pozulmuş hüquqlarının bərpası üçün Ermənistandan zəruri tədbirlərin görülməsi tələb olunur. Hazırki sənəd isə Azərbaycanın Ermənistanla dövlətlərarası səviyyədə ilk məhkəmə iddiasıdır. Belə bir təcrübə əsrlərdir ki, mövcuddur. İraq 1990-cı ildə Küveyti işğal etdiyinə görə bu ölkəyə təzminat ödəyir. İkinci Dünya müharibəsindən sonra Almaniyada İsrailə kompensasiya ödəyib.